Hər kəsi salamlayıram. Bugünkü oyunumuz Mafia 2. Bu oyunu çoxlarınız bəyənirsiniz. Konkret oyunda da demək olar ki, yəni iz qoymuş oyunlardan biridir Mafia 2. İndi sizlərlə birlikdə bu oyunu oynamağa çalışacağım, keçməyə çalışacağım, final doğru öyrənilməyə çalışacağım. Videolarımı bəyənin, kanalıma abunə olun. Görək nə deyir burada. Меня зовут Вито Скалетто. Я родился на Сицилии в 25-м году. Этот малыш я. Стою с родителями и сестрой Франческой у нашего старого дома. Я мало что помню о тех временах. Разве что жизнь была тяжелой. А потом отец решил, что нам пора уезжать. Покинуть Сицилию, пересечь океан и начать новую жизнь в Америке. Никогда в жизни я не видел ничего подобного Empire Bay. Он был прекрасен. Впрочем, трудно представить нечто более скверное и отвратительное, чем наша новая конура. Американская мечта. Скорее уж, кошмар. Отец стал работать в порту на человека, который перевез нас сюда. Он работал как проклятый, зарабатывал гроши и почти все спускал в кабаке. Со временем меня отдали в школу. Мне нужен был английский, но черта с два я бы заговорил на нем с итальянцами. Там я и встретил Джо. Друзья, быстрее, всю ночь провозимся! Постепенно мы стали лучшими друзьями. У обоих свистело в кармане, а пристойной работы не было. Черт! И мы затеяли свое скромное дело. Стоять! Полиция! Стой! Вито, сюда! Давай сумку! Стой, стрелять буду! Черт! Эй ты, мордой к стене! Ноги расставить, руки на забор! Прости, Вито. Что ж, тогда нам не повезло. На дворе стоял 43-й год. Шла война. И для высадки на Сицилии нужны были солдаты, говорящие по-итальянски. Мне было 18. И в тюрьму я не хотел. Кто сказал, что нельзя вернуться на родину? Özüm sakit kaldım ki сюжет хаттын өзүнүз изләсиңиз. Операция Хаски. Я попал в 504-й парашютный полк. 11 июля нас должны были сбросить над южным берегом Сицилии. Но самолет подбили. И выжило нас всего трое. Мы оказались в глубоком тылу. Мы были обречены, но нас спасли бойцы сопротивления. Поэтому, когда солдаты Муссолини пришли в город расправиться с повстанцами, мы решили отдать должок. Se nessuno parla, quest'uomo morirà. Ладно, Скалетто, стреляй! Allora, traditori! Pensavate di poterci prendere in giro? Di tradirci? Avete pensato male? Чего ждешь? Не facciamo vedere noi, come... Сними того на лестнице! Надо зачерпнуть толпор! Отступаюсь! Скинули! За мной!
Belə. Sujet xəttində özüm danışmadım. Çox zəhləbcə təkmək istəmədim. Skaleta, dikom suda! Baxırsınız görəsiniz nədir, nədir. Skaleta! Oyunun adı Mafia 2. Oyun haqqında sizlərə məlumat verim. Adı Mafia 2, istehsalçı ölkə Çex və İngiltərə, əsasən Çex. İstehsal edən şirkət 2K Çex və Feral İnteraktiv şirkəti bu oyunu ərsəyə gətirib. Yayım hüququ isə bu oyunun 2K Games-in özü, 1G Soft Club və Feral İnteraktiv və Steam əsasən. Rejissor Lukas Kure, dizaynerlər Pavel Brask, Joseph Vasek, Jiri Raskec, Daniel Vavra. Yazıcı Jax Chalici və Daniel Vavra, yenə də həmişə kimi. Aktyor Roman Holkin, bəstəkar Matsus Zidri, Adam Kruç. Sonra proqramistlər Mikhail Canik, Don Dolerzov. Sonra buraxılış ili deməli 24 avqust 2010-cu il. Janr aksion macərə və üçüncü şəxs tərəfindən nişancı çoxmuş istəyirəm. Yaş həddi bəzi yerlərdə 15 göstərilir, 15 dəqiqə. Amma bunda da mafiya olduğuna görə, qan zəhərlənən olduğuna görə bəzi yerlərdə 18 göstərir. Mən də bunu 18 dəqiqə kimi paylaşdım, qalıblar. Oyun modu tək nəfərlik. İdarə etmə, bildiniz ki, klaviatura və oyun pad, yəni gamepad. Konsollarımız isə personalli də bunu oynamaq olar, Xbox 360-da və PlayStation 3-də. Saatı da hər videoların bu mafiya videoların altına saatları qoyacam. Və digər kanalımız da var, onun da sınqasını qoyacam, istəyirsən oraya digərə baxarsınız. Facebook səhifəmiz də var, oradan girib bizi təqib edə, izləyə bilərsiniz. Paylaşımlarımızı ən əsası bəyənə bilərsiniz. Ən əsası videolarımızı bəyənin və çox xahiş olunur. Kanalımıza abunə olun, dəstək olun, paylaşımlar edin. Görün ki, yəni Azərbaycanda belə oyunları oynayan şəxslər var. 5-6 nəfər varsa onlardan biri də mənəm. Dəstəyinizi bizlərdən, biz gamerlərdən, youtuberlərdən əsir eləməyin. Sujet haqqında da elə də bir şey deməyəcəm. Sujet yəni 1950-ci illərdir, Amerikadır. Yəni bu dizayneri əsasən bu oyunun necə deyə, dizaynının New Yorkdan və San Francisco şəhərlərin, insanların geyimin, şəhərlərin quruluşun, bir şəhərin adı da Empire Bay-dir. Yəni, krallıqlar şəhərdə belə deyək. Yəni, orada İtalyanın irəliləməsi, qalxması, nə bilim, ailənin necə olması, yəni belə mövzular haqqında bir oyundur. Çox danışmayım, əgər danışmaq bəyənmirsinizsə, onda YouTube-dan qabağa verə bilərsiniz. Başlayacaq oyunu, bir saatdir məni gözlər. Gözlük gəldim, okey gəldim. Zappare prigioniere per macare l'esercito. Capral! Angela, la tua arma, sangue, la sai! Cerca di tenere duro se c'hai! Voi, Williamson, снимите пулеметчика, потом ищи пленных! Каждый человек на счету! Эй, скелетон! Сюда! Энвиви! Чавинамма! Иде! Как не пройти! Ты... как пройти? Ну, похоже, мы наших скелетов! Берегись! Давай гранату в окно! Al işte. Granat düz, bombaların üstüne geç. Vay Allah, bize de bu lazım. Başka hiç ne? Эй, скелет. Там живой? Ага, местами. Тогда вставай и пошли. Бери столько патронов, сколько унесешь. Вдруг больше не будет. Ничего себе. Быстрее, да, не, мы вот быстрее. Что тут? Götürək. Şu. Aha. Ну что так просто? Тащим. Пленные видно наверху. Орна всё. Очистить второй этаж. Скалета, идёшь. Учить это я прямо за тобой. Садимок. Иди. Salam, baş getdi. Yes. Gözəl, irəliyək.
Куда он? Пошли. Набуришься, да, его? Че, на сын сам нами не будешь там машину? Ну, похоже, нам сюда. Это сюда за пошли, значит. Черт, не выгорит с балкона. Давай обратно внутрь. Не, это я. Калета, внутрь! Мы что, антрофашисты? Они антрофашисты! Ударь, любовки! Чарльз Грей, брат. Dicevo al mio amico di stare attento. Fregatene di fare attenzione, fai ciò che ti è stato detto. Aynen, da başlamışsın dedi. Aha, bir öldür öldür, sürətinə görə gəlirlər üstümüze. İndi 9 satır məni öldürün. Öldürün də, öldürün. Öldürə bilmərsiz axı. Mən baş qəhrəman mənim, ataş. İndimə bura. A che diavolo sta dicendo? Chi si crede di essere? Uno offerto da parte. Ma è più davvero Don Calò? Quello è finito. Cacetto. Un congè quando Samaritano è cucino. Ma chi è quello? Lo conoscete? Lo conoscono tutti. Don Calò è un uomo d'onore. È uno stupido trucco degli americani, non ditemi che gli credete. No, è davvero Don Calò. Ogni tanto dovesse ascoltare i consigli di noi altri del posto. Ci rendiamo. Sapete che potete affidarvi di me. Che ne dite, eh? Don Calò, glava sicilianskej mafii. Sicilia mafia è un bel Don Calò, da o gali dedi ki bas şeydi. Почему? Кастом. Потому что он сказал. Neyse, birinci bölümün sonuna gəldik, yaxınlaşdıq. Özünüzə yaxşı baxın. Allah'a emanet. Videoları bəyənməyi unutmayın. Abunə olun.